Sallallahu aleyhi ve sellem sözünü kısa asıl formasında yazılar. Sallallahu aleyhi ve sellem. Sözün hükümleri. Bir de belə bir rivayet gəlmişdir ki, onu yazan yeri kəsilib. Elm əhli bəyənmir sallallahu aleyhi ve sellem kəlməsini hərflərlə ifadə etməyi. Yəni, müxtəsər şəkildə S-A-S-ı və yaxud da ərəb dilində sad hərfini yazmaq və yaxud da sad ləm ayn hərfini səl-am deyirlər yazmaq bu hədis alimləri tərəfindən bəyan edilmir. Rasulullah sallallahu aleyhi ve sellem Rasulullahın adını yazdırsa sallallahu aleyhi ve sellem deməyin də yazmağın da vacib olduğunu deyirlər. Lakin bəzi hədis alimləri məsələn İmam-ı Suyuti əl yazma kitablarında buna rastlaşırıq. Tələsib deyə yazmaqda ona görə baxırsan ki, İmam-ı Suyuti hədis alimlərindəndir. Yəni, onun da hədislə marağı olubdur. Və onun əl yazmalarında rastlaşmışıq dəfələrlə ki, Rasulullah sallallahu aleyhi ve sellem kəlməsinin yerinə sad hərfi qoyub və yaxud sad ləm ayn hərfi qoyub. İndi baxmayaraq, bir-iki alimdən bu baş vermiş olsa da, yazmış olsalar da əsas nədir? Əsas əksər alimlər bunu bəyənməyiblər. Əksər alimlər bunu bəyənməyiblər. Ona görə də əsl də budur. Ki, Rasulullah sallallahu aleyhi ve sellem yazdıqda S-A-S-ı yazmamalsan və sallallahu aleyhi ve sellem yazmalsan. Bəli. İxlasla.com saytı tərəfindən təqdim olundu.